Buraların bu dəfəki səyahət ünvanı Qubanın iki məşhur kəndi oldu. Şayiq Çiçi kəndinə, Nuranə isə İspiyə yol aldı. Çiçi xalçalarının özəlliyi. Sıxlığına görə, keşniyə görə, başqa xalçın özlərindən fərqlənir. Zəhmətkeşliyi və qonaqpərvərliyi ilə seçilən İspiyə sakini. Dadı damaqdan getməyən çiçi çığırtması. Buraların çox məşhur, çox populyar bir yeməkdir. Bu cümə 22:30-da buralarda.